uşaqlar, mən Çinarə müəlliməm. Bugün 4-cü sinif ana dilindən uşaqlar işləyəcəyik səhifə 90-dan ümumiləşdirici tapşırıqları. Uşaqlar, 1, 2 və 3-cü tapşırıqlar şifahi tapşırıqlardır. Ona görə biz 4-cü çalışmamızdan başlayırıq. Deyir ki, verilmiş cümlələrdə köməkçi nitq hissələrini müəyyən et və cədvəlli dəftərində tamamla. Uşaqlar, deməli 5 köməkçi nitq hissəsi var. Hansılardır? Qoşma, bağlayıcı, ədat, modal sözlər, nida. Aha, indi baxırıq uşaqlar 1-ci cümləyə. Deyir ki, köməkçi nitq hissələri adına da göründüyü kimi cümlədə köməkçi funksiyasını yerinə yetirir. Gəlin baxaq 1-ci cümləyə. Deyir, dərs zamanı ən fəal şagird Əli idi. Uşaqlar, burada görürsünüz ki, nümunə olaraq veribdir. Deməli, ən sözünü, deməli, götürürlər köməkçi nitq hissəsi, yəni fəal sözünün təsir gücünü artırır. Görürsünüz, qarşısında yazıb ki, cümlədə funksiyası aid olduğu sözün təsir gücünü artırır. Ən uşaqlar ədatdır. Ədat da cümlədə fikrin təsir gücünü, cümlənin təsir gücünü artırmaq üçün işlədilir. Uşaqlar, baxırıq, tapşırıq 2-yə. Yəni çalışmanın ikinci hissəsinə. Birinci yazılmışdı, deyə artıq biz 2-dən başlamışıq. Deyir, uşaq sevindiyindən quş kimi uçmaq istəyirdi. Uşaqlar, burada köməkçi nitq hissəsi olan kimi qoşmadır. Adından da görünür, özündən əvvəlki sözə qoşularaq bənzətmə xarakteri daşıyır. Quş sözünə qoşularaq kimi qoşması, quş kimi, deməli, quşa bənzətmə xarakteri mənasını daşıyır. Uşaqlar, üçüncü cümləyə baxırıq. Deyir, baharda ən tez ərik və alça ağacları çiçəkləyir. Uşaqlar, burada deməli, iki köməkçi nitq hissəsi var. Ən və və köməkçi nitq hissələr. Ən uşaqlar təsir gücünü artırır. Bunu yazmamışıq. Artıq hazır olduğuna görə ən haqqında bunu deməli kitabdakindən köçürdə bilərsiniz. Və isə özündən əvvəlki və uşaqlar bağlayıcıdır. Özündən əvvəlki və sonrakı fikri bir-birinə bağlamaq üçün istifadə olunur. Uşaqlar, 4-cü cümləyə baxırıq. Deyir, bacım bugün məktəbə getmədi. Çünki xəstələnib. Uşaqlar, burada deməli, çünki bağlayıcısından istifadə olunub. Çünki bağlayıcı da adından göründüyü kimi özündən əvvəlki və sonrakı fikri bir-birinə bağlamaq üçün cümlədə işlədilir. Uşaqlar, lövhəni skrin edə bilərsiniz. Aha, uşaqlar, davam edirik çalışma 5-də. Deyir ki, sözləri müvafiq cümlələrdəki boşluqlara yazın. Biz cümlələr yazmamışıq, amma hansı boşluğa, yəni sözlərin ardıcıllığını yazmışıq. Birinci cümlədə deyir ki, Əli çox çalışdı, amma misalı həll edə bilmədi. Uşaqlar, burada amma olur bağlayıcı köməkçi nitq hissə. Baba ilə nəvənin söhbəti. İlə uşaqlar olur bağlayıcı, qədər, axşama qədər davam etdi. Qədər isə olur uşaqlar qoşma. Üçüncü cümlədə Leyla rəfiqəsi üçün hədiyə almışdı. Uşaqlar, üçün də olur qoşma. Rəfiqəsi sözünə qoşulur. Deməli, 4-cü cümləyə baxırıq. Nənəmi görəndə sevindim, çünki çox darıxmışdım. Uşaqlar, burada da çünki olur bağlayıcı. Deməli, uşaqlar, amma, ilə və çünki olur bağlayıcı. Fikirlər bir-birinə bağlayır. Qədərlə, üçün isə özündən əvvəlki sözə qoşularaq, deməli, qoşma funksiyasını yerinə yetirir cümlədə. Uşaqlar, baxırıq çalışma 6-ya. Deyir ki, müvafiq yerlərə virgül işarəsi əlavə etməklə cümlələri köçürdün. Uşaqlar, bu bölmədə biz xitab keçdiyimiz üçün burada deməli, xitabları tapmağımızı istəyir əslində bizdən. Deməli, xitablar cümlənin əvvəlində gələndə sözdən sonra virgül qoyulur, ortasında gələndə hər iki tərəfinə virgül qoyulacaq, sonda gəldikdə isə xitab özündən əvvəl virgül qoyulacaq. Biz cümlələri tam şəkildə köçürtməmişik, amma harada virgül qoymalıyıq, onu deyəcəyik. Uşaqlar, birinci cümlədə deyir ki, uşaqlar fəal olun, vaxta az qalıb. Burada uşaqlar sözünə, uşaqlara müraciət elədiyinə görə uşaqlar sözündən sonra virgül qoyacaq. İkinci cümlədə uşaqlar deyir, əziz qonaqlar, tədbirdə iştirak etdiyiniz üçün çox sağ olun. Burada uşaqlar, qonaqlara müraciət olunur. Əziz qonaqlar sözündən sonra virgül qoyulacaq. Üçüncüdə
Uşaqlar deyir, bax Arif, gör nə qəşəng təyyarə düzəltmişəm. Burada Arifə müraciət olunduğuna görə Arif sözünün hər iki tərəfindən virgül qoyulacaq. Sonra uşaqlar, dördüncüdə durmayın, dostlar, işlər bizi gözləyir. Dostlara müraciət olunduğu üçün hər iki tərəfindən virgül qoyulacaq. Beşdə uşaqlar, sənə aldığım əla qiymətləri göstərmək istəyirəm. Ana, burada ana sözünə müraciət olunduğuna görə uşaqlar, ana sözündən əvvəl virgül qoyulacaq və sonunda nöqtə qoyulacaq. Deməli, altıda yoldaşlığın qədrini bil, duz çörəyi itirmə, oğlum. Burada oğula müraciət olunduğuna görə oğul sözündən əvvəl virgül qoyulacaq, cümlənin sonunda gəldiyinə görə sonunda da nöqtə qoyulacaq. Uşaqlar, səhifə 90-dan tapşırıqlarımız bu qədər. Videomuzu bəyənməyi, kanala abunə olmağı unutmayın. Hələlik!